Selam Uşaklar. Bugünleri kısaca kazma hakkında məlumat verəcəm. Yəni, əsas bilmək vacibdir bunları. Yəni, geolog elə bir sahədir ki, yəni, geologi, geolog olmaq üçün həm geologiyanı bilməlisən, həm geofizikanı bilməlisən, həm petrofizikanı bilməlisən. Eyni zamanda geolog qazmanı da bilməlidir, qazmadan məlumatı olmalıdır. Qazma proseslərindən məlumatı olmalıdır. Qazma vaxtı hansı proseslər gedir, hansı əməliyyatlar gedir. Yəni, bunları bilmək vacibdir. Bugün mən sizə neft və qaz qoylarının qazılması üsulları haqqında danışacağım. Neft və qaz qoyları iki üsul, vurma və fırlama üsulları ilə qazılır. Vurma üsulu ilə qazmada suxurlar şaqlı istiqamətdə, yuxarı, yəni və aşağı hərəkət etdirilən baltanın zərbələri nəticəsində dağıdılır və dağıdılmış suxur hissəcikləri maye ilə birlikdə quyudan çıxarılır. Hazırda neft və qaz quyularının qazılmasında bu üsulda istifadə edilmir. Fırlanma üsulu ilə qazmada suxurlar fırladılan balta vasitəsilə kəsilir, qoparılır və doğranılır. Suxur hissəcikləri qazma zamanı fasiləsiz doğran edən yuyucu maye vasitəsilə quyudan çıxarılır. Fırlanma üsulu üç hissəyə bölünür. Rotor qazması, turbin qazması, elektrik qazması. Yəni, hal-hazırda fırlanma sularından istifadə edilir. Neft və qaz quyularının qazılması prosesi qazma üsullarından asılı olmayaraq əsasən aşağıdakı işlərdən ibarətdir. Baltanın quyu dibinə endirilməsi, suxurların balta ilə dağıdılması, baltanın quyudan qaldırılması, quyunun qoruyucu kəmərlə bərkidilməsi və simitlənməsi. Bunlar, yəni qazma sularına asılı olmayaraq bu proseslər gedir. Yəni, bu qazılır, qazıldıqdan sonra kəmər salınır, kəmərlə suxur arasındakı boşluq simitlənir, simitin qorunmasını gözləyirlər. Kəmərlərin də növləri var. 28 düyməli var, ondan sonra 13 düyməli var, 9 düyməli, 7 düyməli kəmərlər var. Yəni, bunlar ardıcılıqla salınır, yəni quyu qazıldıqca sıralama ilə kəmərlər salınır qazılan quyuya. Yəni, bu qazma haqqında ümumi qısa bir anlayışdır. Qazma prosesi özü bir çətin bir prosesdir. Yəni, çox diqqətli olmalısan. Qazmada yuma işləri gedir, qazmada enkabələr var, salınır. Yəni, qazma ilə əlaqədar olaraq ədəbiyyatı mütləq oxuyun. Ədəbiyyatda geniş yazılıb. Yəni, qazma proseslərini dəqiq bilməyiniz daha vacibdir. Suallarınız olsa, yazın videonun altından inşallah cavab verərik. Yəni, bugünlük bu qədər. Sağlıqla qalın.